Her halda o vazir Bakı şehir sakini. Bu insanlar sahil MTK tarafından aldanılan insanlardır. 4 ildir bu insanlar prezident aparatı, baş prokuroru, korrupsiyaya karşı mübariz idarəsi. Döymədikləri qapı yok. Nəticə görürsünüz ortada. Yeni insanlar çöldür. Yine bina yarımçıq orada yeni insanlar çöldür. Düzdür, insan o şirkət rəhbərlərini həbs elədilər, saldılar isə. Amma onların həbsi bu məsələnin həlli deyil. İnsanlar yine dediğim gibi görürsünüz yine çöllerdir. Biz istedik ki o binanı o dövlət heç olmasın nəzarətə götürsün. Qazlaşdırmalı, sudu, işıqdır bu işlerden təmin eləsin. Orada podaraçı təşkilatlar var. Hansı ki görəcəyi işlerin əvəzində oradan ev alıblar. Amma bu gün düşündüyündə işlerini görmürlər. İşlerini atıb gediblər. Dövlət bunlara təzyiq eləsin. Gəlsinlər o işlerini tamamlasınlar ki bu insanlar yığışa bilsin evlərinə. Burada əsas problem divanik problemidir. Yani orada bir evi satıblar 3 nəfərə, 5 nəfərə. Bak bu insanların düzdür, həll olunanlar da var içində. Ardasa 3, 4, 5, 6 nəfər həll olunur. Amma yarısından çox hələ də qalır, hələ də çöllərdədir. Yani korrupsiyanın gördüyü işlə, korrupsiyanın böldüyü, bölgüyü ilə razılaşmayan insanlar var. O insanlardan evlər adam. Var mı o bir evi 5 nəfərə satılar? Bəli. Özünüzü təqdim edin. Eldar Yusif, 2 az yaşlı uşaq. Bugünkü gün mənzil 2-3 nəfərə satılıb və bu korrupsiyanın deməli, qoyduğu üzləşmələrdən 7 aydan artıq istintaq təşkil edib və bizə də həmişə əmin ediblər ki, mənzillər qayıdacaq və bu təhsilçilər tərəfindən qoyulmuş öhdəliklər var. Birinə 15 mənzil qoyulmuşdur, birinə 19 mənzil qoyulmuşdur. Sonra betonzavod mahirdən şey gəlməkdi, natiq armaturdan qayıtmalıydı. Ramiz armatur verməliydi, Abbas hörgü işləri görülən insanlar mənzil qaytarmalıydı, pul qaytarmalıydılar. Bugünkü gün bunların heç birinin qaytarılmaması səbəbləri yoxdur. Cəmi 3 dənə mənzil qaytarılıb, bu mənzildə 3 mənzili 4-4-4-4 yerləşdiriblər və cəmi 11 nəfərin məsələsini həll ediblər. O da bu yolla. Məsələsi həll olmayan nə qədər adam var? Məsələsi həll olmayan adam bir 40-a yaxın adam var. Yenə də qalır. Müqavilə verilmir. Bizdə müqavilə də hamı da eyni məzmunlu müqavilədir. Eyni məzmunlu maliyyə arayışıdır. Maliyyə arayışına yazılıb ki, tam ödənilib, MTK-ya borcu yoxdur. Və bugünkü gün 220 kvadrat kvadrata yaxın mənzili alıb, aşağıda 114 kvadrat ana şirkət, Abşeron OMA məxsus olan binadan yerləşdirirlər və ondan əlavə də başqa bir insana da bir ödəniş eləməli 28 min. Biz belə şey görməmişik yəni. Belə bölgü elə olmuyor. O mənzillər də bazar qiymətindən 20-30% yuxarı qiymətləndirilir bugünkü gün. Yaşayış olmayan bir yerdir. Ətrafı söküntü, tikinti işləri gedir. Orada yəni ki heç bir şey yoxdur. Yəni bugünkü gün orada o demək deyil ki onu verdik. Orada heç o sənədlər də yoxdur o binaların. Bugünkü gün yerləşdirilir. Və insanlar yenə də mənzilsizdir, evsiz eşiksizdir və belə də tələbat qoyur ki, mənzili aparın, satın, öz aranızda bölüşdürün. Heç mən bundan sonra indi gəlib makleri eləməliyim, hansısa şirkət üçün. Kimsə yiyəcək, kimsə dağıdacaq, hansısa şirkət rəhbəri eləyəcək. Gedib oturacaqlar türmədə. Bunların əmlaklarına müsadirə qoyulmalıydı. Bunlar söz verilmişdi ki, bunlar çıxarılacaq satışa, qiymətləndiriləcək, satılacaq və dəymiş zərər ödəniləcək. Bugünkü dəymiş zərəri bu formada ödənilməsi bəzi, əksər, bəzi demək olmaz da, əksər yarısından çoxunu qane eləmir. Tikinti işləri dayandırılıb, podratçılar tərəfindən görülmüş işlər görülmür və onlar tərəfindən yəni mənzillər yəni o adla verilib. Və çox da qəribəsidir ki, odur ki, indiyə qədər çıxış edirik. Xanımın qəbulunda olmuşuq. Xanımın qəbulundan baş prokurorluğa göstəriş də gəlib ki, məsələ aydınlaşdırılsın, nəzarətə götürülsün, həll olunsun. Bugünkü qeydiyyatda olmuşuq Seyid müəllimin qəbulunda, baş prokurorun qəbul idarəsində. Göstəriş verilib ki, korrupsiya həll olunsun, deyir, bizim bu barədə məlumatımız yoxdur. Yəni belə saymaz yana yanaşırlar. Baxmayaraq ki, Mehriban xanımın şəxsi qəbulunda olunub, oradan bura göstəriş gəlib və bugünkü ilə yenə də məsələ həll olunur. Bundan yuxarı distansiyara varsa, biz onu tələb eləyək ki, ora verilsin. Əgər korrupsiya bunlara təsir edə bilmirsə, bu əmlakları ala bilmirsə və bunları zərər dəymiş, çəkmişlərə, dəymiş zərərin ödənilməsini ödəyə bilmirsə, buradan alaq verək məsələni ağır cinayətlərə, nə bilim, banditizmə, yuxarı distansiyalara verək, ötürək. Çünki belə məsələnin həlli heç kəsi qane eləmir. Muxtar Əhmədov, mən də zərər çəkmişəm. Bugünkü gündə düzdür.
bize diğer sakinimiz etraflı məlumat verdi. Mən başka bir məsələyə toxunmaq istəyirəm. Burada demək, Alaverdiyə Talış və Pənah Kərimov MTK-nın rəhbərləridir. Onlar hər ikisi tutulub, onların tutulmağına baxmayaraq. Bugünkü gündə Talış Alaverdiyevi bahalı maşında, ailəsi bahalı maşınları sürür. Bahalı villalarda yaşayır. Bizim pullarla, halbuki belə deyək, uğurladığı, bizdən uğurladığı pullarla aldığı bahalı həyat tərzini yaşayırlar. İstər Pənah Kərimov olsun. Adında 3 dənə maşın var, bahalı maşınlar. Arvadı bugünkü gündə bu maşınlarda gəzir, uşaqları bu maşınlarda gəzir, villalarda gəzir. Mənə maraqlıdır ki, bu cinayətkarların nəyə görə bu boyda xulqanlıqlarından sonra bunların əmlakları niyə görə satılmır və bu cəmaha dəymiş zəyanlar niyə ödənilmir? Digər məsələ də ki, budur ki, orada başqa təsisi var, məsələn, orada adı gedir, prokurorluq da bilir. Orada Səfiqulyev Heydər var, bugünkü gündə orada direktor vəzifəsində çalışır, təsisidir. Orada həmən şirkətdə tikinti materiallarının satılması birbaşa, bir vasitə Heydər və digərlərinin əli ilə olubdur. Ona görə bugünkü gündə bu divanik məsələləri belə qaynaqlanır və yaxud bu bina elə yarımçıq vəziyyətdə qalır. Bu mənə çox maraqlıdır. Bugünkü gündə Heydər Səfiqulyev bu binanın təsisi olduğu halda gəlib bu binanın armaturu götürüb satıb, dikib satıb. Yəni bu da mənimsəmə deyilir. Yəni sən şirkətin təsisisən, rəhbərisən, bu binada sən bu boyda işlərin, sən nə marağın var ki? Demək bunun da bir növləri burada deyi var. Yəni bu böyük bir cəhətdə cinayət pozuntusudur. Həqiqətən bunun da bu necə fikrimi izah edeyim sizə ki, yəni bu da bu bir avası əlbirlikdir, əlbirlikdir. Və həmin Səfiqulyev Heydər, bu Eldar da buradadır. Mən məsəl üçün bu divanik məsələlər gələndən sonra mənə çağırdı. Mənə dedi ki, mənim atqazını oyunu yaz. Müəyyən məmurların adından istifadə edərək, qohumlarını, mənə dedi ki, ailə üzvlərindən adından istifadə edərək, mən anladım, şəxsən Heydər Səfiqulyev, məni, məsələn, Eldarı, Eldəniz var, bir xanım var, Nibar xanım, işindən əlaqədar gələ bilməyir. Bizim maliyyə araçlarımızı alıb ki, sizin pulunuzu qaytaracaq, may ayın 18-inə kimi. Halbuki bugünkü gündə də gedib deyirəm ki, nə oldu mənim pulum və yaxud da korrupsiya bölgə eləyir, bölgə müəyyən sakinlərin bölgüsünü aparır. Amma mən bugünkü gündə nə əlimdə maliyyə araçı yoxdur deyənə, nə mənim pulumu ala bilmirəm, nə evimi ala bilmirəm. Buradakı bir... Belə görünür ki, bu adam elə Talih Allahverdiyevlə, Pənah Şükürovla əlbirdir. Deyirəm ki, nə oldu, deyir, get nə bilirsən elə. Qardaş, mən heç kimdən qorxmuram, mən başa düşmürəm. Bu, gedin, nə istəyirsə bu prokurorluq, bu korrupsiya idarəsi, bu belə bir xulqanı niyə həbs eləmir, mənə çatmır. Adam vermir, adam bir vermirəm. Qardaş, yediyimi də vermirəm, səndən aldığımı da vermirəm, uğurladığımı da vermirəm. Mənə heç kim heç nə eləyə bilməz. Hələ o günlərin bu yaxında bir söhbət edibmiş ki, mən lazım olsa dövlətə köməkini eləyəcəm. Sən dövlətimiz yəni bu gündədir ki, sənin kimi xulqana ehtiyacı olsun. Cinayətkarların köməyini eləyəcəm. Sən bu oyda cinayətkar. Bilirsiniz ki, onun qardaşı Səfiqulyev Əkbər 1,5 milyonluq həmən binaya vəsait ayırıb. 1,5 milyonluq pul qoyub. Binanın əgər sən 1,5 milyon pul qoyubsa sənin qardaşın, bugünkü gündə sən bu binanı necə yarımçıq qoyub gedə bilərsən? Demək, bu yalan söhbətdir. Bu qurulmadır, təşkil olunmuş formadadır. Təşkil olunmuş bir formada bu Heydər Səfiqulyev və digərləri var orada, armatur satanlar var və ya başqaları var. Digər təşkilər var, hamısı azadlıqdadır. Korrupsiya idarəsi onu gözəl bilir. Yenə də deyirəm, yəqin ki, bu mediyadan izləyən bu dövlət qurumları, biz şəxsən mən öz adımdan deyirəm və elə mənim kimi digər qonşular var ki, Heydər Səfiqulyev, Talih Alaverdiyev, Pənah Kərimov kimi qəti cinayətkardır. Çox xahiş edirəm ki, yuxarı qurumlardan tez bir zamanda onun həbsini həyata keçirsinlər. Bizim əlimizə möhürlü sənəd veriblər. Sənədimizi əlimizə alalım. Əlimizə möhürlü sənədlər veriblər. Müəyyən nazirlərin, ailə üzvlərinin, qardaşının adından sənəd verib ki, siyahını da bölgə eləyib, siz pulunuzu 18-inə qədər alacaqsınız. Bugünkü günə qədər yoxdur. Öz mənzilləri təmizdir, öz mənzillərinin protokollarını yazıb veriblər. Çox qəribədir ki, o boyda binada 100-ə yaxın problemli məsələ var. Bu təsislərin heç birinin mənzillərində problem yoxdur. 2-3 dənə mənzili var idi, onu da axşamla, köhnə tarixlə yazdılar, düzəltdilər, pozdular. Bu barədə korrupsiyada dəfələrlə məlumat vermişik. Bugünkü gündə bütün təsislərin hamısı azadlıqdadır. Yenə də tikinti işləri ilə məşğuldurlar, öz fəaliyyətləri ilə məşğuldurlar. Heç bir tədbir də görmürlər. Biz dəfələrlə yığılırıq, onlarla görüşmüşük, onlardan
tələb qoymuşuq ki, dəymiş zərər qaytarılsın. Bu tərtib olunmuş siyahıda göstərilən pulları geri qaytarın. Cəmaat evsiz eşitsizdir. Dillə gedin, nə istəyirsiniz eləyin. Mən heç kəsə heç nə verəndə öyləm. Mən heç kəsdən də qorxmuram, özünüz bilərsiniz. Nə istəyirsiniz gedin, onu deyin.